Kuba. İnsanların arzularına, daha doğrusu arzuların insanlara çatdığı ölkə. UNESCO'nun apardığı bir araşdırma zamanı dünyada ən çox gedilib görülmək istənən yer olduğu ortaya çıxmışdı. Bu ölkədə xoşbəxtliyin o qədər səbəbləri var ki, Kuba o qədər ilginç bir yaşamı özündə daşıyır ki, sanki başqa bir dünyada, başqa bir zamandasan. Bu ölkədə nələrin olmadığını maraq edirsinizsə, elə oradan başlayaq. İşsizlik yoxdur. İnsanlar təhsil alarkən bacarığına görə yönləndirilir. İnsanların maaşları arasında 3%-dən çox fərq yoxdur. Yəni bir millət vəkili və qarson eyni səviyyədə əmək haqqı alır. Valideynlərin övladlarının kim olacağı dərdləri yoxdur. Bu ölkədə uşaqlara qayğı göstərməyə böyük önəm verilir. Onlar arasında heç bir fərq qoyulmur. Qadınlar hamilə ikən idman, sağlamlıq və övlad tərbiyəsi təlimi almaq məcburiyyətindədir. Doğulan uşaq dövlətin sayıldığı üçün hər cür bərabər hüquqlu təhsil hüququ var. Təhsil pulsuzdur. Küçədə yatan evsiz yoxdur. Dünyanın ən inkişaf etmiş ölkəsi olan Amerikada 4 milyondan artıq evsizlər küçələrdə yaşayır. Ancaq Kubada evi olmayıb da dövlət tərəfindən yaşayış xərcləri pulsuz qonaqlanıb qarşılanmayan bir kimsə belə yoxdur. Tər qoxan insanlar yoxdur. Sabun, şampun, dezodorant və parfümlər, eləcə də digər özünə qulluq məhsulları hər ay dövlət tərəfindən pulsuz şəkildə verilir və hamısı Kuba malıdır. Köhnə ərzaqları yemək əndişəsi yoxdur. Bütün dükan və biznes müəssisələri dövlətə aiddir və çalışan qarsonlar, işçilər, məmur qəbul edilir və qiymətləri də dövlət bəlli etdiyi üçün qandırılıb aldadılma şansınız da yoxdur və bütün məhsullar Kuba vətəndaşlarına bəlli miqdarda pulsuzdur. Limiti aşdığınızda isə çox-çox ucuza istədiyinizi ala bilərsiniz. Pul yoxdur. Bəli, yanlış eşitmədiniz. Ən yüksək maaş 30 avrodur. Ancaq insanların çoxusu bunu belə gərəksiz sanır. Çünki onsuz da ümumi olaraq hər şey pulsuzdur. İstəsəniz ölkə içində hər il seçdiyiniz bir yerə dövlət sizi ailəvi tətilə göndərir. Ölkə ərazisinin 22% təbii qoruq sahəsidir. Dünyadakı bütün ölkələrdə yalnız varlıların gedə bildiyi və yoxsul insanların pulunun yetmədiyi lüks restoranlar, əyləncə mərkəzləri var. Fəqət Kubada hər yerə girişiniz izinlidir. Heç bir ayrı seçkilik yoxdur. Çünki ölkədə puldan istifadə edilmədiyi üçün fəhlə də, həkim də eyni restoranlara gedib, eyni əyləncə mərkəzlərində rahatlıqla əylənib vaxt keçirə bilir. Uşaqlar universitet təhsillərini bitirənə dək qələm belə almırlar. Hamısı dövlət tərəfindən artıqlaması ilə qarşılanır. Xəstəxana məsrəfləri və ya yol xərcləməsi yoxdur. Ölkənin bütün vətəndaşları ürəkləri istədikləri yeməkləri rahatlıqla yeyə bilir. Onların pulu var, bizim pulumuz yoxdur deyə ət yeyə bilmirik kimi problemlər yoxdur. Dövlət hər ay adam başına 2 kg ət paylayır. 4 nəfərlik bir ailəyə ayda 8 kg ət. Köhnə ərzaqları yemək əndişəsi yoxdur. Bütün qida məhsulları təbii, kimyəvi, dərmansızdırlar. Bu səbəbdən də toyuq ferması qurmaq yasaqdır. Toyuqlar bağçalarda təbii olaraq bəslənilir. Hormon istifadəsinə qətiyyən izin yoxdur. Ailə daxili şiddət də yoxdur. Qadın və ya kişi cütlüklər bir-birinə verdikləri ən xırda zərərdə dövlət tərəfindən 5 ilədək həbs cəzaları ala bilərlər. Sağlamlıq üçün əndişələnməyə də səbəb yoxdur. 12 milyonluq əhalisi ilə dünyanın o biri başında olan bu ada ölkəsində qurulan bu sistem bütün planet sakinlərini özünə heyran buraxır. Bəlkə də bu səbəbdəndir ki, belə bir məkanda dünyaca ünlü yazıçı Ernest Hemingway iki tanınmış Zənglər kimin üçün çalır və Qoca və Dəniz əsərlərini bu ölkədə olarkən olanlardan ilhamlanaraq yazıb. Tibb sahəsində dünyada ilk sıradadır Kuba. Orta ömrün 78 yaş olması bunun bir isbatıdır. Uşaq qan xərçəngini müalicə edə biləcək qədər qabaqcıl inkişaf ediblər. Ölkədə 50 min həkim çalışır. Sadəcə öz ölkələrində deyil, bütün Güney Amerika ölkələrində, hətta Afrikanın bir çox yoxsul ölkələrində pulsuz sağlamlıq xidmətləri gerçəkləşdirirlər. Boşanma yoxdur. Bölüşüləcək mal, pul, mülk, miras kimi boşanmadakı gərəksiz sənədlərlə uğraşmaq yerinə evliliklərini toya bənzər bir şəkildə dostlarla, qohum-əqrabalarla edilən bir əyləncə ilə sözdə adlandırırlar. Kubalılar rəsmi sənədlə evlənmirlər. Yəni, yeni ailə quranlara dövlət tərəfindən həyat sahəsi olan pulsuz mənzil verilir. Ailə məişət zəminində zorakılıq hadisələrinə çox az rast gəlinir. Çünki dolanışıq problemləri kimi məişət çətinliyi olmadığı üçün insanlar xoşbəxtdir.
Elektrik və su bəlli limitə qədər pulsuzdur. Ancaq limiti aşsaz, 0,25 qəpik kimi kiçik bir ödəmə edirsiniz. Bu ödəmənin səbəbi isə enerjinin boşa israf edilməsini önləməkdir. Burada yaşayan insanların sosial təminatı isə inanılmaz dərəcədə yüksəkdir. Təbiətə inanılmaz dərəcədə önəm verirlər. Bir küçə heyvanına xətər yetirsəniz və ya icazəsiz bir ağaç kəssəniz, ağır yaxalama qərarı ilə azadlıqdan məhrum edilə bilərsiniz. Dövlət bütün küçə heyvanları üçün nizamlı olaraq dayə ayırır. Bütün küçə heyvanlarının kimlik vəsiqəsi var. Heyvaniyyət vəsiqələrində onların doğum təvəllüdü, adı, sağlamlıq durumu, cinsiyyəti, yaşadığı bölgə kimi bilgilər yer alır. İnsanların pul qazanma dərdi, bir qarın çörək qayğıları yoxdur. Həmçinin iqtisadi intriqa olmadığı üçün heç bir yerdə reklam panelləri də görməyəcəksiniz. Harada çalışırsınızsa çalışın. Gündə ən çoxu 6 saatdan artıq iş müddəti yoxdur. Bununla vətəndaşların ailəsinə və ictimai həyata daha çox diqqət ayırmasına şərait yaradılır. Rəqs, musiqi və əyləncə həyatın önəmli bir parçasıdır. Hər yer əyləncə məkanları və küçə sənətçiləri ilə doludur. Hər yaşdan bütün insanlar günlərinin önəmli bir qismini partilərdə musiqi söyləyərək ya da rəqs edərək keçirir. Bütün əyləncə məkanları dövlətə aiddir. Əyləncələr 365 gün 24 saat dayanmadan davam edir. Əhalinin gənc hissəsi mütləq hər hansısa bir idman növü ilə məşğul olur. Burada ən ünlü idman növü beyzboldur. Kuba küçələri rəngarəng əski avtomobillərlə doludur. Maşın alımı sərbəst olmasına rəğmən, İnsanlar əski retro avtomobillərə daha çox üstünlük verirlər. Onsuz da ən yüksək avtomobilin qiyməti 100 avrodur və aylıq 2 avro ödəmə qarşılığında dövlət sizə bəyəndiyiniz model avtomobili verir. Kuba qapılarını dünyaya açanı hələ bir neçə il oldu. Kuba adasında insana zərər verən tək heyvan belə yaşamır. Yenə zəhərli tək bir bitki belə yoxdur. Ancaq buna baxmayaraq Amerika bir neçə il öncəsinə dək Kubanı dünyanın ən təhlükəli, sakit olmayan ölkəsi olaraq göstərirdi. Washington, Kuba siyasətçilərinin nüvə silahı saxladığını iddia edirdi. 1953-cü ildə Fidel Castro'nun başlatdığı və Ernesto Che Guevara'nın da qatıldığı qiyamla uzun sürən mübarizə sonrasında diktatorluq yıxıldı və haqqında danışdığımız bu sistem quruldu. İlginçdir ki, inqilabın lideri Fidel Castro'ya Amerika Mərkəzi Kəşfiyyat İdarəsi 600 dəfə suiqəst gerçəkləşdirsə də heç birində uğurlu ola bilməyib. İnqilabi devrimdən sonra bütün Amerikan mal və şirkətləri ictimailəşdirilib, gəlirin ölkə miqyasında bərabər paylanmasına və iqtisadi islahatlara gedilib. Kuba rəngarəng koloritli din, irq və millətlərin birlikdə sabit və əyləncəli şəkildə yaşadığı bir dövlətdir. Kuba dünyada dərisinin rəngi səbəbindən insanlara irqçilik edilməyən tək ölkədir. Konstitusiyalarında dövlətin dini budur deyə bir maddə yer almır. İnsanların dinlərinə və dini ayinlərinə qarışılmır. Bu ölkədə çox gözəl çimərliklər var. Onların ərazisi dövlət tərəfindən milli park elan edilib. Kubada orta aylıq əmək haqqı 12 dollardır, lakin dövlət yardımları kifayət qədərdir. Məsələn, işçilərə pulsuz geyimlər paylanır. Kuba dünyanın ən yüksək milliləşdirilmiş iqtisadiyyatlarından birinə sahibdir. Kuba iqtisadiyyatının əsas hissəsini şəkər sənayesi təşkil edir. Süd dövlət tərəfindən 6 yaşına dək uşaqlara pulsuz olaraq paylanır. 1961-ci ildən dünyada Coca-Cola satışının rəsmən yasaq olduğu iki ölkədən biridir Kuba. Kuba insanların oxuma-yazma faizinin ən yüksək göstəricidə olduğu bir neçə az ölkədən biridir. 99,8%. Bu ölkəyə Amerikan dolları ilə getsəz, konvertasiyanın 18% olacağını bilməlisiniz. Amerikan bank kartları bu ölkədə keçərli deyil. Kubada siqar fabriklərində kitab oxunması şərtdir. Bu fabriklərin özəlliyi isə müdirlərin işçilərinə iş müddətinin sonuna dək qəzet və kitab oxumalardır. Əskərlik 2 ildir və qadınlar istəyərlərsə könüllü olaraq əskərliyə gedə bilərlər. Latın Amerikasının ilk qatarı bu ölkədə istifadəyə verilib. Kuba, Amerikanın 1903-cü ildən bəri Guantanamo həbsxanası üçün ayda 4085 Amerikan dolları kiraya ödədiyi bir ölkədir. Fəqət Kuba bu pulu ABŞ-ın çap etdiyi öz dollar kağızı ilə deyil, nağd şəkildə qəbul etmir. İnsanlara yaradılan bu cür maksimal həyat şərtləri səbəbindən bəziləri Kubanı bu dünyanın cənnəti, hətta 22-ci əsrin dövləti belə adlandırmaqdadır. Və bütün bunlar Amerikanın 57 ildir davam edən sanksiyalar fonunda mümkün edilib. Kubanın olmazsa olmazları aşıb da kiçik bir ada dövləti ilə bunu bacarması dünyaya bir örnəkdir.